Neftçinin 8 illik fasilədən sonra Çempionlar Liqasına qayıdışının hammı marağı gözləyirdi. Sonuncu dəfə 2013-cü ildə heç kəsin gözləmədiyi halda Albaniya çempionu Skënderbeu-nu udzarax Avropanın ən nüfuzlu klub turnirilə bidalaşmışdı Neftçi. Liqaya qayıdışsa köhnə tanışla qarşılaşmadan başlayırdı. Dinamo Tbilisi-Neftçi görüşləri futbola Sovet dövründən baxanlar üçün nostaljidir klassik Qafqaz derbisi. Neftçi 33 ildən sonra yenidən Tiflisdə Dinamonun qarşısına çıxırdı. Bir tərəfdə ilk dəfə baş mərcil kimi Çempionlar Liqası ayacağını yaşayan Samir Abbasov, əks cəbhədə isə Azərbaycan futboluna yaxşı bələd. Elə bizim Samir Abbasovun da vaxtı ilə məşhur olmuş Kaxaber Skhadaci. Nəticə baxımından Samir Abbasovu liqada uğurlu debüt, Neftçi azarkeşlərini isə qələbə münasibətilə təbrik etmək olar. Oyun baxımındansa Neftçinin Qüristan çempiona qarşı oyunu çox bərbad idi. Ötürmələrdə hədsiz səhvlər, xətlər arasındakı əlaqanın zəifliyi, yarımhücumun demək olar yoxluğu, fiziki hazırlığın aşağı səviyyədə olması. Hansını deyəsən, bəxtimiz onda gətirirdi ki, Dinamoçlar Neftçini cəzalandıracaq səviyyədə değildirlər. Yoxsa ağır məğlubiyyət qaçılmaz idi. Neftçi hər nə qədər büdcə, heyət baxımından Dinamo Tibilistan üstün olsa da, meydandakı oyun keyfiyyətinə görə bu qətiyan hiss olunmur bizə fəqət qapı dirəyi bizi xilas etdi. İsrailli hakim də bəzən xeyrimizə mübahisəli qərarlar verdi. Penalti epizoduna görə ürəyimiz yerindən qopsa da, yaxşı ki, referi Emin Mahmudova təkrar zərbə şansı verdi. Aqil Məmmədovun bir neçə səhvi olsa da, adamın haqqını da vermək lazımdır. Real qoldan xilas etdiyi epizodlar da çox oldu. Amma qapıda təkçi Aqil hücumda namiqlə uzağa getmək mümkün olmayacaq. Bəlkə də Neftçi rəhbərliyinin heç uzağa getmək fikri də yoxdur. Hər halda Transfer dövründə görülən iş bunu göstərir. Çempionlar Liqasında bir mərhələ keçərik, sonra da Konfrans Liqasında başımızı qatarıq. Sanki düşüncə fikir budur. Yoxsa transfer məsələlərindən bu cür səhrəngkarlığa nə ad verəsəm, mənimə Neftçi azarkeşləri bu cür münasibətə layiqdi. Qaraqov 7 il ardıcıl çempionluqla Azərbaycanı Avropada layiqincə təmsil etdi. İndi əsas klub turnirində meydan Neftçinindir. Neftçi isə ilk oyunda ümid vermədi. İsti addolmalıdır. Dinamo Tbilisi Bakıda revanş tapa bilər. Nəzərə alsaq ki, artıq səfər qolu heç bir əhəmiyyət daşımır, onlara Bakıda bir cavabsız gol də kifayət edir. Gürcistan çempionluq keçsək, ondan sonra Neftçini adlı sanlı Olimpiakos gözləyir. Bu səfərlərə bağlı qalmayacaq Yunanistan çempionu. Biz yenidən 90-cı illərə, 5-6-8 cavabsız golla ududuğumuz dövrə qayıtmaq istəmirik. Neftçi rəhbərliyindən Samir Abbasovdan səhflər üzərində iş gözləyirik. Adətən qaliblər mühakimə olunmur, biz isə mühakimə etdik. Etdik ki, Azərbaycan futbolunun flaqmanını növbəti mərhələdə Yunanıstanda biabur olmasın. İlkin Fikrat oğlu xüsusilə olaraq Sportinfo saytı üçün